Tibb elmləri doktoru, professor, əməkdar elm xadimi, akademik Zərifə Əziz qızı Əliyeva. 20-ci əsrin payına düşən görkəmli Azərbaycan qadınlarından və alimlərindən biri. O, sadə ailənin övladı deyildi. O, 1923-cü il, aprelin 28-də Naxçıvanın Şərur rayonunun Şahtaxtı kəndində görkəmli alim, elm adamı, dövlət xadimi Əziz Əliyevin ailəsində doğulub. Atasına sevgisi onun sənət seçimini də müəyyən edir. Azərbaycan Tibb İnstitutunda, sonra Moskvada təhsil alır. Malyariya və traxomaya qarşı fədakarlıqla mübarizə aparan atasının estafetini uğurla davam etdirir. Sonra oftalmologiyanın elmi cəhətdən az öyrənilən sahəsi görmə orqanının patologiyası ilə məşğul olur. İlk dəfə sənayenin müxtəlif sahələrində göz xəstəliklərinin profilaktikasına dair geniş tədqiqatlar aparır, ilk elmi tədqiqat laboratoriyasını yaradır, peşə oftalmologiyasının əsasını qoyur. Moskvada doktorluq disertasiyası müdafiə edir. 1981-ci ildə SSR Tibb Elmləri Akademiyasının Akademik Averbax adına mükafatına layiq görülür. O, keçmiş SSR-də bu mükafatı alan ilk qadınaydı. Əcnəbi həmkarları onu oftalmologiyanın mirvarisi adlandırıblar. Zərif Əliyeva 1977-ci ildə Əziz Əliyev adına Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunun oftalmologiya kafedrasının professoru, 1982-ci ildə isə həmin kafedranın müdiri, 1983-cü ildə Azərbaycan Elmlər Akademiyasının akademiki seçilir. Onun elmi-pedagoji fəaliyyəti həkimlərin yeni nəslinin yetişməsinə güclü təsir göstərib. Zəngin elmi irsi isə bugün də aktuallığını itirməyən dəyərli mənbədir. Böyük ictimai xadim kimi də səmərəli fəaliyyət göstərən Zərif Əliyeva keçmiş SSR Sülh Müdafiə Komitəsinin üzvü, Azərbaycan Sülh Müdafiə Komitəsi sədrinin mavini olub. Zərifə xanım insan kimi də xatirələrdə silinməz iz qoyub. Professor Şulpina deyirdi, biz onu sevmişik, sevirik və ömrümüzün sonuna qədər sevəcəyik. Və onu bir nəfər də sevirdi. Amma fərqli məhəbbətlə, bu, az sonra xalqının milli liderinə çevriləcək Heydər Əliyevin sevgisi idi. Heydər Əliyev kimi dahi ilə həyatda birgə addımlaması Zərifə xanımın qadın kimi xoşbəxtliyi idi. Elə özü də ona xoşbəxtlik gətirmişdi. Ailəsinə bu qədər bağlı olan nəcib bir qadının varlığı Heydər Əliyev üçün mənəvi rahatlıq idi. Hər gün bu mənəvi rahatlıqla işə yollanır, Azərbaycanın və xalqının sabahı üçün böyük qərarlara imza atırdı. Ancaq mənim üçün o birinci növbədə böyük bir insanıdır. Sədaqətli həyat yoldaşı, çox mehriban sədaqətli ana, mənim ailəmi, mənim uşaqlarımı, mənim nəvələrimi yaşadan, böyüdən bir fədakar insan kimi qəlbində yaşayır. Analıqsa onun ömrünün zirvəsi idi. Onun qadın gözəlliyini, qadın zənginliyini tamamlayırdı. Əziz anam, şirin sözlü anam, qəlbini kömürə yeşkin solmaz bahar. Əlbəttə ki, onun unudulmaz obrazı bugün də mənim üçün çox əzizdir, doğmadır. Hər bir insan üçün onun valideynləri, onun anası əzizdir, müqəddəsdir. Bu da təbiidir. Hər bir insan öz doğmalarını öz qəlbində yaşadır. Mən çox xoşbəxtəm ki, Zərifə xanım kimi anam olmuşdur. O, övladlarına vətəni sevməyi öyrətmişdi. Azərbaycanın 30 illik işğaldan sonra əldə etdiyi böyük zəfərdə bir ananın verdiyi bu öyüdün, bu tərbiyənin zirvəsini gördük. Nahaq deməyiblər ki, böyük uğurlar qiymətli anaların böyütdüyü oğulların əməllərinin bəhrəsidir. Allah ona insanın arzulaya biləcəyi bütün xoşbəxtlikləri bəxş etmişdi. Amma ömür payı çox az oldu, 62 il.
1985-ci il aprelin 15-də Moskvada dünyasını dəyişdi və orada da dəfn olundu. Hər gecəm oldur kədər, qüssəf dəvarkən sənsiz. Hər gecəm oldur kədər, qüssəf dəvarkən sənsiz. 1994-cü il. Heydər Əliyev vəfalı ömür gün yoldaşı Zərifə Əliyevanın nəşrini Bakıya gətirdi, Fəxri Xiyabanda atası Əziz Əliyevin məzarının yanında torpağa tapışırdı. Hər nəfəs çəkdim hədər, getdim o Zərifə onun ömrünün ən işıqlı səhifəsi idi. Bu qadın ömrünün son gününədək onu başının tacı, taleyin ən böyük əmanəti kimi qorumuşdu. O isə Zərifəsindən sonra nə az nə çox düz 18 il ömrünün ən böyük məhəbbətinin niskilini yaşayacaqdı. Heydər Əliyev kimi möhkəm iradəli insan, qüdrətli şəxsiyyət yalnız onun sonsuz məhəbbətlə sevdiyi bu qadının xatirələri qarşısında kövrəlirdi. Bugün Fəxri Xiyabanda iki qonşu məzardan birində dünyanın ən nüfuzlu siyasi xadimlərindən biri Heydər Əliyev, digərində isə bütün ömrü boyu öz həyat yoldaşına mənəvi dayaq olmuş əsl insan, gözəl alim Zərifə xanım Əliyeva uyuyur. Məzarları üstündə qalaqlanan gül çiçək çələngləri isə hər gün təzələnir. Bəli, xalq unutmur, yolunu, ruhunu, gözünü bəyaz işığa qərq edənləri heç vaxt unutmur. Firuzə Nadir, Alidə Fərhad qızı, xəbərlər.